Siyəzəndə 9-cu Şairlər Gününün qeyd olunması ilə əlaqədar Azərbaycan Yazıçılar Birliyi və Siyəzən Rayon Mədəniyyət Mərkəzinin birgə təşkilatçılığı ilə Mikail Müşfiqin xatirəsinə həsr olunan ədəbi-bədii tədbir keçirilib. Tədbir iştirakçıları öncə Mikail Müşfiqin Siyəzəndəki büstü önünə tərçiçəklər düzüblər. Gənclər Mərkəzində davam etdirilən tədbirdə çıxış edən Siyəzən Rayon İcra Hakimiyyətinin başçısı Novruz Novruzov bildirib ki, bu günlərdə Oxutar, Səni Kim Unudar, Yenə O Bağolaydı yazan şairin anadan olmasının 111 ili tamam oldu. Dünyadan gənc yaşlarında köçməsinə baxmayaraq, ürəklərdə bir əbədiyyət nəğməsi yazdı Mikail Müşfiq. Onun ömür kitabını vərəqləyərkən gənc yaşlarında həyatı tərk edən bir şairin çoxsaylı əsərlərinə heyrətlənməyə bilmirsən. Şübhəsiz məsələ təkcə əsərlərin sayında deyil, hər biri şedevr hesab olunmağa layiq bu əsərlərin hər misrası, hər bəndi həyatdan nakam köçmüş müəllifin özü ilə oxucusu arasında yaratdığı əbədi mənəvi körpüdən xəbər verir. O körpü ki, şairin bugünümüz üçün də müasir olan həyat ideyalarını bizlərə çatdırmaqdadır. Tədbirdə çıxış edən Şairlər Günü layihəsinin rəhbəri Şair Xəyal Rıza və Azərbaycan Yazıçılar Birliyinin katibi Rəşad Məcid vurğulayıblar ki, nakam şair Azərbaycan xalqı üçün əsl sənət xəzinəsini yadigar qoyub, eyni zamanda böyük bir xəzinənin açarını da özü ilə əbədiyyətə aparıb. Şairin zəngin ədəbi irsinə şeirdən tutmuş poemiyadək lirik növün əksər janrları daxildir. Dərin emosionallıq, ahəngdarlıq, yığcamlıq Mikail Müşfiq poeziyasının əsas bədii keyfiyyətləridir. O lirik epik lövhələrin, peysajların ən mükəmməl nümunələrini yaradıb. Rəngarəng mövzuları əhatə edən Mikail Müşfiq poeziyası milli və bəşəri keyfiyyətlərə malikdir. Mikail Müşfiq yaradıcılığında humanizm əsas aparıcı xətti. Onun poeziyasında insana yüksək qiymət, sevgi və digər bəşəri mövzular xüsusi yer tutur. Çıxışlarda o da xüsusi vurğulanıb ki, demək yer də mənim, göy də mənimdir. Huzurumda cahan nə bəxtiyardır deyən şair, cahana bəxtiyarlığını məhz onun insan qarşısında durmasında görür. Bu da insana verilən ən yüksək qiymətin poetik ifadəsidir. Onun şeirlərində irqindən, milliyyətindən asılı olmayaraq bütün xalqlar birdir.